Qabaqcı şirkətlərin təcrübəsi göstərir ki, müasir dünyada elmə, informasiya texnologiyalarına, yüksək ixtisaslı peşəkar kadrlara arxalanmadan tərəqqiyə, yüksəlişə nail olmaq mümkün deyil. Bu reallıqdır və uğur qazananların da sirri məhz bu reallığı düzgün dəyərləndirmələrindədir. Bütün təşkilatların ortaq varlığı insandır. İnsan resurslarının idarə edilməsi, müəssisənin hədəflərinə çatması üçün bilik, bacarıq, şəxsi keyfiyyətləri və iş təcrübəsi qoyulan tələblərə cavab verən kadrların tapılması, peşəkar inkişafının təmin edilməsi, xidməti fəaliyyətinin qiymətləndirilməsi, düzgün əmək haqqı və mükafatlandırma sistemlərinin qurulması, karyera inkişafının təmin edilməsi, ehtiyat kadr bazasının yaradılması kimi əsas funksiyalardan ibarətdir. Hər bir şirkətin bəlli hədəfləri və məqsədləri var. Təbii ki, bu hədəflərə çatmaq üçün hər bir şirkətə bir çox vəsait və insan resurslarının olması vacibdir. Kadr siyasətinin məqsədi dənizçilik sahəsində zəruri kadr resurslarının formalaşdırılması və dənizçilikdə yaranan əsas və aparıcı vəzifələrinin peşəkar səviyyəsində kadrların yetişdirilməsidir. Doğru vaxtda doğru insanların doğru vəzifələrə yönləndirilməsi, işə qəbul olunduqdan sonra onların şirkətin hədəflərinə nail olması üçün müəyyən olunmuş dəyərləri qəbul etməsi və eyni zamanda özlərinin bütün potensiallarını sərgiləməsi üçün əlverişli iş mühitinin yaradılması olduqca mühüm faktordur. Bir sözlə, istənilən uğurlu şirkət üçün düzgün planlaşdırılmış, seçilmiş və ixtisaslaşdırılmış kollektivi yaratmaq və məqsədyönlü şəkildə istiqamətləndirmək əsas şərtlərdən biridir. Oktyabr 2013-cü ildə ölkə başçısının müvafiq sərəncamı ilə Respublikada mövcud olan iki böyük donanmanın Azərbaycan Dövlət Xəzər Dəniz Gəmiçiliyi və Azərbaycan Respublikası Dövlət Neft Şirkətinin Xəzər Dəniz Neft Donanmasının birləşdirilərək yenidən təşkil olunması yolu ilə Azərbaycan Xəzər Dəniz Gəmiçiliyi Qapalı Səhmdar Cəmiyyəti yaradıldı. Cəmiyyət yarandığı gündən gəmiçiliyin bütün struktur bölmələrində olduğu kimi İnsan resurslarının idarə edilməsi sahəsində də ciddi islahatlar həyata keçirməyə başlandı. Məhz gəmiçiliyin İnsan resurslarının idarə edilməsi departamentinin effektiv fəaliyyəti nəticəsində güclü kadr bazasının yaradılmasına nail olundu. Gəmiçiliyin beynəlxalq tələblərə uyğunlaşdırılması üçün artıq işçilərlə 10 illər əvvəlki kimi münasibət göstərmək məhsuldar nəticələr vermir. İnsanlar qayğı, diqqət, təqdir, empatiya tələb edir, motivasiya olmaq, daha yaxşı iş mühitində işləmək istəyirlər. Bu günləri insan resursları daha da çevik bir təşkilatlı struktur və sistem yaradılmasında, inkişaf etdirilməsində xidmət etməlidirlər. Çünki yalnız bu cür bir təşkilatda müasir iş mühitinin ehtiyacları, yenilikləri və innovasiyaları mənimsəməyə bilərik. Azərbaycan Xəzər Dəniz Gəmiçiliyinin İnsan Resurslarının İdarə Edilməsi Departamentinin tək inzibati və administrativ funksiyası artıq keçmişdə qalıb. Hazırda o, strateji məqsədlər daşıyır. Belə ki, müəssisənin struktur bölmələri, departamentlər, şöbələr arasında mütəşəkkil ünsiyyətin qurulması, informasiya mübadiləsinin təşkil olunması, onların ahəngdar şəkildə fəaliyyət göstərməsi üçün hər bir şəraitin yaradılması, eyni zamanda hər istənilən çətinliklərin aradan qaldırılması istiqamətində müvafiq qərarların verilməsi, təkliflərin verilməsi insan resurslarının idarə olması departamenti tərəfindən uğurla həyata keçirilir. Gəmiçiliyin insan resurslarının idarə edilməsi siyasətinin əsas məqsədləri İnsan resurslarının idarə edilməsi mexanizminin təkmilləşdirilməsi, tələbata uyğun olaraq bilikli və bacarıqlı kadrların seçilməsi, işə qəbul edilməsi və səmərəli yerləşdirilməsinin təmin edilməsi. Hər bir işçinin yüksək peşəkarlıq səviyyəsinin, hər tərəfli inkişafının artırılması üçün şəraitin təmin edilməsi. Əməyin səmərəli bölüşdürülməsi, işçilərin xidməti fəaliyyətinin təşkilati hüququ əsasının yaradılması. İşçilərin məşğulluğunun səmərəli təmin edilməsində nəzarətin həyata keçirilməsi, əmək mübahisələrinin ədalətli həllinə nail olunması, rəhbər vəzifələrə kadr ehtiyatlarının formalaşdırılması və hazırlanmasından ibarətdir.
Hazırda İnsan Resurslarının İdarə Olunması Departamenti aparat və struktur idarələr daxil olmaqla 63 nəfəri özündə birləşdirir və 9000-ə qədər insana xidmət edir. Departamentin fəaliyyəti 4 istiqamət üzrə qurulub. 1. Personalın idarə olunması. 2. Əmək haqqı. 3. Təlim. 4. Gənclərlə iş. Cəmiyyət yarandıqdan sonra personalın idarə olunması ilə əlaqədar işə qəbul sisteminin təkmilləşdirilməsi ilə bağlı ciddi islahatlar həyata keçirildi. Hazırda gəmiçiliyin rəsmi internet səhifəsi vasitəsilə ictimaiyyətə təqdim olunan elanlar əsasında müraciət edən şəxslərin işə qəbul olunması şəffaf prinsiplər əsasında həyata keçirilir. Boş vakansiya bizdə yaranarsa, o zaman biz işçi tələb forması tələb edirik. Birinci, vakansiyaların doldurulması daxili kadr hesabına yerinə yetirilməyə çalışılır. İşə qəbul prosesi bir neçə mərhələdən ibarətdir. İlk mərhələ testləşdirilmiş üsulla həyata keçirilir. İmtahandan müsbət nəticə göstərmiş namizədlər ikinci mərhələyə dəvət olunur. Ən yüksək nəticə göstərmiş namizəd yerləşdirilir boş olan vakansiyamıza. Daxildə vakansiyalara uyğun namizədlər tapılmadıqda elanlar hazırlanaraq cəmiyyətin rəsmi səhifəsində və kütləvi informasiya vasitələrində yerləşdirilir. Vakansiyanın tələblərinə uyğun gələn hər bir şəxs cəmiyyətin rəsmi səhifəsindən, karyera bölümündən vakansiyalara daxil olaraq müraciət formasını dolduraraq bizə göndərə bilərlər. Bütün bunlarla yanaşı, şirkətdə vakansiya yarandıqda işçi tələbatının qarşılanması prosesinin tezləşdirilməsi, o cümlədən peşəkar və təcrübəli kadrların cəmiyyətə qazandırılması məqsədi ilə cəmiyyət ehtiyat kadrlar bazasını formalaşdırır. Digər yüksək nəticə göstərmiş namizədlər isə cəmiyyətin ehtiyat kadr bazasından qeydiyyata alınır. Vakansiya yaranarsa, ehtiyat kadr bazasında olan namizədlərə iş təklif olunur. Hər bir müəssisə, şirkət üçün yerinə yetirilən işlərin, göstərilən xidmətlərin səmərəliliyinin artırılmasında işçilərin yüksək formada motivasiya edilməsi prioritet məsələdir. Bu da İnsan Resurslarının İdarə Edilməsi Departamentinin fəaliyyətinin əsas istiqamətlərindən biridir. Departament tərəfindən yaradılan xidməti fəaliyyətin qiymətləndirilməsi sistemi, əməkdaşların təqvim ilə ərzində tutduğu vəzifəyə dair tələbləri yerinə yetirməsini və qarşıya qoyulan hədəflərə nail olma dərəcəsini qiymətləndirməklə onların gələcək karyera inkişafına, maddi rifahlarının yüksəldilməsinə xidmət göstərir. Gəmiçilik rəhbərliyinin işçilərin sosial müdafiəsini gücləndirmək, onların maddi rifah halını yaxşılaşdırmağa yönəldilmiş məqsədyönlü siyasətinin və İnsan Resurslarının İdarə Edilməsi Departamentinin əməyin ödənilməsi və motivasiya sistemlərinin müasir və səmərəlilik prinsiplərinə uyğun tənzimləməsinin nəticəsidir ki, ilbəil istehsalat və iqtisadi proqnoz göstəricilərinin yerinə yetirilməsi təmin edilir. Belə ki, 2017-ci ildə əvvəlki ilə nisbətən gəlirlərin məbləği 4%-ə yaxın, mənfəət 6%-dən çox və əməyin məhsuldarlığının 5%-dən çox artırılması təmin edilmişdir. İxtisas artırma və təlim sistemlərinin təşkili cəmiyyətin insan resurslarının idarə edilməsi siyasətinin ayrılmaz tərkib hissəsi hesab edilir və işlədiyi bütün müddət ərzində işçilərin bilik səviyyəsinin ardıcıl olaraq artırılması təmin edilir. Bu məqsədlə, ixtisas artırma və təlimə olan ehtiyac müəyyən edilir. İxtisas artırma və təlim üçün büdcə müəyyən edilir. Ümumi təlim proqramı tərtib edilir. İşçilərin ixtisasının artırılması təmin edilir. İstər üzən heyət, istərsə də sahil heyəti üçün müvafiq təlimlərin tədrisi ilə bağlı həm yerli, həm də bir sıra beynəlxalq şirkətlərlə əməkdaşlıq edirik. Beynəlxalq şirkətlərin arasında Almaniya, İngiltərə, Yunanistan, Danimarka və gəmiçilik sahəsində irəlidə olan digər ölkələrin şirkətləri də yer almaqdadır. İnsan resurslarını effektiv idarə etmə yollarından biri də sistemin avtomatlaşdırılmasıdır. Gəmiçilikdə bu istiqamətdə atılan ilk və ən əsaslı addım 2014-cü ilin fevralından cəmiyyətdə SAP, ERP sisteminin tətbiqi oldu. Proqramın ildən ilə təkmilləşdirilməsi, müxtəlif səpkili hesabatlarının hazırlanması üçün tələb olunan məlumat bazasını əldə etməyi asanlaşdırır. Həmçinin, əvvəlki dövrlərdən fərqli olaraq, cəmiyyətin aparat və struktur idarələrindəki insan resurslarının idarə olunması üzrə fəaliyyətin vahid sistem halına salınaraq mərkəzdən nəzarət olunmasına şərait yaradır. SAP ERP sisteminə istifadə etməklə personala bağlı bütün məlumatları operativ şəkildə əldə etmək mümkündür. Müxtəlif kadr əmrləri, işə qəbul, işdən azad, yer dəyişmə əmrləri, məzuniyyət əmrləri, personala bağlı bütün hesabatlar
qısa bir zaman çərçivəsində SAP ERP-dən istifadə edilməklə hazırlanıb təqdim oluna bilir. Artıq bugün HR-ın avtomatlaşdırılmasından sonra personalla bağlı istənilən məlumatı təqdim etmək asanlaşıb və sürətli olub. SAP ERP sisteminin qurulması və gündən günə təkmilləşdirilməsi, bununla yanaşı digər platformalarda hazırladığımız hesabatlar insan resurslarında olan proseslərin avtomatlaşdırılmasına və baş verən hadisələrin detallı şəkildə təhlil edilməsinə xidmət edir. Azərbaycan Xəzər Dəniz Gəmiçiliyi özündə dəniz nəqliyyat donanmasını, Xəzər Dəniz Neft donanmasını, Bibi Heybət Gəmi Təmiri Zavodu və Zığ Gəmi Təmiri və Tikintisi Zavodunu, Azərbaycan Dövlət Dəniz Akademiyasını və onun tərkibində olan təlim-tədris mərkəzini və Azərbaycan Dənizçilik Kollecini və digər strukturları birləşdirir və hər bir struktur vahid kadr strategiyasına uyğun idarə olunur. Müxtəlif təyinatlı yüklərin və sərnişinlərin daşınmasını həyata keçirən dəniz nəqliyyat donanmasında da əməkdaşların iş şəraitinin yaxşılaşdırılması, bürokratik əngəllərin aradan qaldırılması istiqamətində ciddi islahatlar aparılıb. Üzən heyətin, eləcə də sahil personalının vahid elektron bazası yaradılıb ki, bu da kadr siyasətinin həyata keçirilməsini xeyli asanlaşdırıb. Gəmiçiliyin irid strukturu yaranmadan öncə dənizçilərə göstərilən xidmətdən ən çox narazı qalınan məqamlar onların saatlarca gözlədilməsi, müvafiq sənədləşdirmə işlərində bürokratik əngəllər, gəmiyə təhkimlər zamanı uzun müddət kənarda qalmaları bu kimi şikayətlər idi. Bu şikayətləri biz təhlil edib, onların həlli yollarını fikirləşdik. Bunun üçün vahid pəncərə sistemi yaratdıq. Bu vahid pəncərə sistemində hər bir işçi, hər bir dənizçi istədiyi vaxt, istədiyi zaman inspektora müraciət edib, istədiyi xidməti ən qısa zamanda ala bilər. Bütün cəmiyyətdə olduğu kimi, dəniz nəqliyyatı donanmasında da ardıcıl və uğurla həyata keçirilən şəffaf kadr strategiyası öz bəhrəsini verməkdədir. Hər bir dənizçiyə fərdi yanaşılır, onların problemləri, istək və təklifləri diqqətlə dinlənilir, problemləri araşdırılır və aradan qaldırılır. Dəniz nəqliyyat donanmasının insan resursları xidmətində hər bir işçiyə, hər bir dənizçiyə fərdi yanaşılır. Dənizçilərin problemləri, onların arzu və istəkləri həmişə bizim nəzər nöqtəmizdə olur. Həmin problemləri aradan qaldırmaq bizim vəzifə borcumuzdur. Xəzər dənizində neft-qaz hasilatı proseslərinin tam təmin edilməsi, o cümlədən dəniz özüllərinin, estakadaların tikintisi, geoloji kəşfiyyat, neft-qaz kəmərlərinin çəkilişi, onların istismar dövründə təmiri, neft obyektlərinin yanğından mühafizəsi, neftçilərin iş yerlərinə çatdırılması və digər offshore xidmətləri yerinə yetirən Xəzər Dəniz Neft Donanması gəmiçiliyin vacib biznes sütunlarından biridir. Burada da düzgün kadr siyasəti işin effektivliyi ilə sıx ahəngdədir. Donanmanın insan resursları xidməti SOCAR, SAIPEM və digər tərəfdaş şirkətlərlə mütəmadi əməkdaşlıq mübadiləsini həyata keçirir ki, bu da personalın peşəkarlığının artırılmasında, eyni zamanda digər şirkətlərin təcrübələrinin öyrənilməsi və qarşılıqlı əməkdaşlıqda böyük önəm kəsb edir. Bizə beynəlxalq şirkətlərlə əməkdaşlıq, həmçinin işçi mübadiləsi yaxından kömək edir. Caspian Marine Service, Blue Caspian, Saipem şirkətləri ilə elədiyimiz qarşılıqlı əməkdaşlıq bunun bariz nümunəsidir. Bu təcrübə mübadiləsi offshore xidməti zamanı işçilərin peşəkarlıq qabiliyyətinin yüksəldilməsinə xidmət edir və biz çalışırıq ki, bu proses işçilər üçün maksimum dərəcədə rahat həyata keçirilsin. Bir mərkəzdən və vahid strategiya ilə idarə olunan İnsan Resurslarının İdarə Edilməsi Departamentinin yerli strukturları xidmət göstərdikləri sektora uyğun olaraq lokal islahatlar və innovasiyalar tətbiq edirlər. Xəzər Dəniz Neft Donanmasının İnsan Resursları Xidmətinin fəaliyyəti əsasən 3 qrupdan ibarətdir. Personal qrupu, əmək haqqı qrupu, təlim və tikis qrupundan ibarətdir. Personal qrupunda əmr yollayışları verilməsi, ərizələrin qəbulu, həmçinin əmrlərin verilməsi və sənədləşmə hissəsi həmin bu əməliyyat hissəsində aparılır. Yeni qurduğumuz təlim matriksi ilə və təlim sistemi əsasında artıq biz heyətimizdə hansı dənizçilərin sertifikatlarının əvvəlcədən bitmə vaxtını müəyyən edirik və həmçinin onları daha asan, daha sərbəst yolla, daha rahat yolla onları təlimlərə göndəririk. Bütün strukturlarda olduğu kimi, neft donanmasında da işə qəbul prosesi, eyni zamanda yeni əməkdaşların sahəyə adaptasiyası xeyli asanlaşdırılıb.
işə qəbul olmuş yeni əməkdaşlarımız öz ixtisaslarına uyğun işlə təmin olunurlar. 3 ay sınaq müddəti verilir, həmin müddətdə ona bələdçi verilir. Bələdçi ona ilk öncə orientasiya formasını izah edir, şöbələrlə tanış edir və iş prosesini başa salır. Gəmiçiliyin strukturları olan Bibi Heybət Gəmi Təmiri və Zığ Gəmi Təmiri və Tikintisi zavodlarında ixtisaslı kadr heyətinin formalaşdırılması daim diqqət mərkəzindədir. Zavodlara illərin təcrübəsini özündə toplamış yüksək ixtisaslı kadrlar cəlb edilmişdir. Onlar da öz növbəsində gənclərin ixtisaslı, bacarıqlı kadr kimi formalaşması üçün öz təcrübə, bilik və bacarıqlarını əsirgəmirlər. Burada tətbiq olunan yeniliklər isə əməkdaşların karyera inkişaflarını təmin edir. Gəmiçilikdə yeni əməkdaşların işə qəbulu prosesində əsas üstünlük şirkətin kadr sütunları olan Azərbaycan Dövlət Dəniz Akademiyası və Dənizçilik Kollecinin məzunlarına verilir. Bugün hər iki təhsil olacağını bitirən gənclər gəmiçiliyin müxtəlif strukturlarında əmək fəaliyyətlərini davam etdirirlər. Azərbaycan Dövlət Dəniz Akademiyası və Azərbaycan Dənizçilik Kollecinin tələbələrinə hələ tələbə olduqları vaxtlardan xüsusi diqqət göstərilir. Belə ki, bacarıqları və fəallığı ilə xüsusi seçilən əlaçı tələbələr bir neçə işə qəbul müsabiqələrinə cəlb edilir və müvəffəqiyyət qazanmış tələbələrə cəmiyyətin sədrinin əmri ilə zəmanət məktubu təqdim edilir. Onlar təhsillərini başa vurduqdan sonra həmin zəmanət məktubları əsasında cəmiyyətdə öz istəkləri ilə işlə təmin edilirlər. Gəmiçilik yarandığı dövrdən yüzlərlə adda məzunu işə qəbul edilmişdir. Bu da onu göstərir ki, cəmiyyət daima savadlı, peşəkar adda məzunların axtarışındadır. 19 may 2016-cı ildə Dəniz Balıq Sənayesi Kollecinin bazasında yaradılan Dənizçilik Kolleci, gəmiçiliyin sıravı üzən heyət, gəmi təmirçisi kadrların formalaşmasında baza rolunu oynayır. Azərbaycan Dənizçilik Kollecində hal-hazırda 3 ixtisas üzrə mütəxəssis hazırlanır. Bunlardan ən önəmlisi gəmi sürücülüyü ixtisasıdır. Gəmi sürücüsü mütəxəssislərin hazırlığı bilavasitə sıravi matros hazırlığından başlayır və bunun üçün ikinci kursda sıravi matros hazırlığı fənni tədris olunur. Gəmiçiliyin bütün bölmə və strukturlarında İnsan Resursları İdarə Olunması Departamentinin vacib vəzifələrindən olan işə qəbul prosesinin təkmilləşdirilməsi üçün yeni layihələrə də start verilib. Belə ki, cəmiyyətin işçilərinə elektron təlimlərin keçirilməsi, vakansiyalarla əlaqədar müraciət etmiş daxili və kənar namizədlərin nəzəri biliklərinin test imtahanları vasitəsilə yoxlanılması, praktiki imtahanların təşkil olması, əməkdaşların dövrü attestasiyası zamanı prosesin avtomatlaşdırılması həyata keçirilir. Gələcəkdə HR portalının yaradılması və digər yeniliklər də nəzərdə tutulub. Departament eyni zamanda gəmiçilikdə sağlam mühitin formalaşdırılmasına da xüsusi önəm verir. Bu siyasət nəticəsində İşdə bürokratik münasibət, laqeydlik kimi hallar tamamilə aradan qaldırılır.